Salam, bu günləri biz doğa hazırlayacağıq. Doğa üçün bizə lazım olan ərzaqlar deməli göyərti, şüyüd, dağ kişnişi, nanə kişniş, qatıq, bir ədəd yumurta, 2 xörək qaşığı düyü və duz lazım olacaq. Əvvəlcə biz düyünü üzərinə su alırıq və pişməyə qoyuruq. Qatığı açırıq. Qazana döküb qatığın üzərinə yarım stakan su əlavə edirik. Və göyərtini doğrayırıq. Düyü artıq qaynayıb, pişib hazırdır. Altını söndürüb soymağa qoyuruq. Soyumuş düyünün üzərinə yumurta əlavə olunur. Və 2 qaşıq duz. Onu çalırıq. Artıq hər şey hazırdır və dolbanı pişməyə qoyuruq. Əli dayandırmadan qarışdırmaq lazımdır qaynayana kimi. Dolba artıq qaynamağa başladı. Bu deməkdir ki, artıq hazırdır. Qazı söndürürük və soymağa qoyuruq. Nuş olsun.